Bugün Bakı-Qazax avtomobil yolunda qəzaya düşərək dünyasını dəyişən Aslan Hüseynov Gəncə şəhərində dəfn olunub. Reportun Qərb Mərkəzinin məlumatına görə mərhum İmamzadə qəbristanlığında torpağa tapşırılıb. Dəfnində pandemiya səbəbindən Aslan Hüseynovun yalnız yaxınları iştirak ediblər. Qeyd edək ki, hadisə bugün Bakı-Qazax yolunun 60-cı kilometrdə qeydə alınıb. Belə ki, Müğənni Hüseynova məxsus BMW markalı avtomobil qarşıda hərəkət edən KAMAZ markalı yük avtomobili ilə toquşub. Nəticədə avtomobilin sürücüsü Hüseynov vəfat edib. Hadisə ilə bağlı cinayət işi açılıb.